Gecə təlim məşq uçuşu keçirən zaman qəzaya uğramış hərbi hava qüvvələrinin MiG-29 təyyarəsinin Xəzər dənizinə düşdüyü ərazi avqustun 8-i axşam saatlarında müəyyən edilib. Bu barədə publikaza Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Aidiyyatı dövlət qurumları və xidmətləri nümayəndələrinin, eləcə də axtarışlara cəlb edilən türkiyəli mütəxəssislərin iştirakı ilə görülən təxirəsalınmaz tədbirlər nəticəsində təyyarənin bəzi fraqmentləri hissə-hissə sudan çıxarılıb. Hazırda təyyarənin əsas hissəsinin dənizin dibindən çıxarılması üzrə hazırlıq işləri görülür.